3 may 2018-ci il tarixində Türkçülük günü münasibəti ilə Milliyyətçi Gənclər Təşkilatı tədbir keçirmişdi. İştirakçılar arasında təşkilatın üzvləri, tərəfdarları ilə yanaşı rəsmi qonaqlar da vardı. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlanan tədbirdə açılış nitqini təşkilatın hazırki idarə heyətinin sədri İskəndər Osmanlı söylədi. Ardınca ideoloji şöbə əməkdaşı Gündüz Sadıqov Türkçülük gününün tarixi, mahiyyəti və günümüzə yansıması barədə danışdı. Çıxışçılar arasında qonaqlardan Güney Azərbaycan Demokratik Türk Birliyi Başqanı Əjdər Tağızadə, tarix üzrə fəlsəfə doktoru Kərim Məmmədli, Türkçü Savaş Hərəkət Başqanı Babək Mehdiyev vardı. Tədbirin bədii hissəsində Şahin Əlizadənin ifasında Nihal Atsızın Yolların Sonu və Elçin Məmmədlinin ifasında Çırpınırdı Qara Dəniz səsləndirilərək tədbir sonlandırıldı. Qeyd edək ki, Milliyyətçi Gənclər Təşkilatı hər il ənənəvi olaraq Türkçülük gününü qeyd edir. Gülnar Ələmdar qızı, Dialog TV.